Sosial məmlətlər qanunvericiliyi çərçivəsində müəyyən edilmiş qaydada ayrı-ayrı kateqoriya şəxslərə sosial yardım göstərilməsi məqsədi ilə aylıq və ya birdəfəlik ödənilən pul vəsaitidir. Sosial məmlət almaq hüququ şəxsinin əmək pensiyası hüququ olmadıqda və işləmədiyi də təyin edilir və ödənilir. Məmlətlər tam məbləğdə və yalnız nağdsız qaydada ödənilir. Məmlətlərin təyin edilməsi ilə bağlı elektron xidmətlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir. Müavinətlər və təqaüdlərin məbləği aşağıdakı kimidir. Bir dəfəlik müavinətlər. Uşağın anadan olmasına görə müavinət 500 manat. Tərfün üçün müavinət. Vəfat edən şəxs əmək pensiyatçısı olduqda əmək pensiyasının minimum məbləğinin 3 misli miqdarında, yəni 720 manat. Vəfat edən şəxs sosial müavinət və ya işsizlikdən sığortalı olan şəxs və ya sığortalı olduqda 500 manat. Cəza çəkməkdən azad edilmiş tibbi və sosial yardımə ehtiyacı olan şəxslərə 1380 manat. Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə ilkin maddi-məişət şəraitinin dəstəklənməsi üçün 600 manat. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il maaş üçün 300 manat. 50 və yuxarı şəxslərə təyin edilən aylıq müavinətləri məbləğləri. Əlliliyə görə müavinət əmək qabiliyyətli olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda yaranır. Orqanizm funksiyalarının 81-100% pozulması halında 270 manat. Organizm funksiyalarının 61-80% pozulması hallarında 220 manat, organizm funksiyalarının 31-60% pozulması halında 150 manat. Vefat etmiş şəxsin 18 yaşadək 50-i müəyyən edilmiş, 18 yaşdan yuxarı 50-i müəyyən edilmiş övladına ailə başçısını itirməyə görə 120 manat. Digər aylıq müavinətlər: yaşa görə müavinət 220 manat, 1 yaşada yı uşağı olan əsasnamətlilərə 100 manat, 5-dən çox uşağı olan qadınlara hər uşaq üçün 105 manat. Ailə başçısının tirməyə görə müavinət 120 manat, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına hər uşaq üçün 120 manat, 3 yaşına dəyək uşağa qulluğa görə müavinət 3 yaşına dəyək uşağa qulluq göstərən müvafiq icra hakiməti orqanı tərəfindən müəyyən edilmiş şəxs qismən yandırılmış sosial məcəllədə olduqda 1 yaş yarımadək uşağa qulluğa görə 44 manat, uşağın 1 yaş yarımından 3 yaşına dəyək qulluğa görə isə 28 manat Valdeynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına e, müavinət 120 manat. Övladlığa götürülən uşağa, o cümlədən 18 yaşına dək 50-liyi müəyyən edilmiş uşağa görə müavinət e, 200 manat. O cümlədən 18 yaşına dək 50-liyi müəyyən edilmiş uşağı övladlığa götürən şəxsə 2021-ci il yanvarın 1-dən sonra övladlığa götürülən uşaq üçün aylıq 600 manat.